tekrar her şeyse selamlıyor. Ve birinci bu konferansı koyduğunuz için sizden, otağın adminlerinden, moderatörlerinden teşekkürümüzü bildiririk. İstiklal Partisi olarak ve ümit ederiz ki yararlı bir diyalog olsun, bir söhbət olsun. Bu da belli bir neticeler alabilir. Mən söhbətə girmədən əvvəl bugünkü məsələyə, yəni o əsas konferans mövzusuna girmədən bugünkü olaylar haqqında fikrimi, İstiqlal Partiyası olaraq fikrimizi bildirmək istəyirik ki, Azərbaycanın müzəffər ordusunun Cənab Prezident İlham Əliyevin başçılığı ilə Azərbaycan Cumhuriyyəti topraqlarının işğaldan azad edilməsinin il dönümünü təbrik edib və şəhidlərimizi saygı ilə anır, qazilərimizə hürmətlərimizi bildirir və Cumhuriyyətimizin daima müzəffər olmasını diləyirik. Bu arada İran işgal rejiminin demək Azərbaycan Araz kənarı manorlarını qınıyır və Güney Azərbaycan Türk millətini Fars işgal rejiminə qarşı ciddi hazır ola çağırır. Gerçi İranın demək bu təşəbbüsü, bu manoru daldan atan daşa bənzər. Yəni ki, heç bir şey yaramaz, sadəcə içəridə ona olan istər müvafiq və müxalif paniranistlərin tepkilerini az da olsa azaltmaq üçün gövdə göstərişindən başqa bir şey deyildir. Çünki Azərbaycana hər hansı bir şey edə bilməz. Azərbaycanın güclü, modern savaş təcrübəsinə demək, yəni müasir texnolojiya malik Azərbaycanın müqtədir dövlətinə heç bir cəsarət edə bilməz. Ələl xüsus ki, Güney Azərbaycan, 30 milyon Güney Azərbaycan türkü buna əsla və əbəda müsaadə etməz və İran da bunu çox yaxşı bilir. Ona görə bu manor sadəcə öz içindəki bəlli tənqidləri yatırmaq üçün olsa da, hər halda bizim bunun qarşısında hazır olmağımız, Güney Azərbaycan türklərinin hazır olması və gərəkdiyində də qalxıb o silahlara əl qoyması üçün hazır olmalıyıq. Fars işgal rejiminin son yumruğu yendirərək Azərbaycanın Ali Başkomandanın dediyi kimi dəmir yumruğu yendirərək onları da, Fars işgalçılarını da iti qovan kimi qovub Güney Azərbaycandan çıxardıb və öz topraqlarımızı bütövləşdirəcəyik inşallah. Bu təbiidir ki, Azərbaycanın zəfər il dönümünün və bu manordan sonra birinci konferans olduğu üçün bunu mövzumuzda elan edilməsə də bildirmək istədim. İndi mövzumuza gələk. Güney Azərbaycanda istiqlal düşüncəsinin yeri və rolu. Hər kəsə məlumdur ki, yəni mənim deməyimə o qədər ehtiyac yoxdur, amma söhbətə girmək üçün təbii məcbur bəzi bir girişlərə, tarixə dönmək məcburiyyətindəyik. 100 il əvvəl Rus və İngilizin baskı və hiləsi sonucu dövlətçiliyini itirdikdən etibarən İran Fars işgal rejiminə qarşı Azərbaycan mərkəzli dövlət qurmaq, təkid edirəm, Azərbaycan mərkəzli dövlət qurmaq hədəfi ilə başlanmış mübarizəyə günümüzdə, yəni bugün Güney Azərbaycan Milli Hərəkatı deyirik. Niyə bugün bugünü işlətdik burada? Buna görə ki, əskidən Güney Azərbaycan deyildi, Azərbaycan hərəkatı idi. İndi Azərbaycanın müstəqil cümhuriyyəti olduğu üçün
kuzeyimizde devlet olduğu için Güney Azerbaycan Milli Hərəkatı deyirik. Ama bir dönemde bu elə Azerbaycanın bütövlüğünü əhatə edirdi. Necə ki, yani Məşrutiyyət inqilabının Azerbaycan mərkəzlilikdən İran mərkəzliliyə çevrildikdən etibaren, baxın Azerbaycan mərkəzi, yani o zaman ki mərkəz-i qeybinin rəhbərliyi altında Azerbaycan mərkəzli, Türk mərkəzli, bəlkə Türk dövlətini demokratlaşdırmağa və Azerbaycana daha artıq haq tanımaq üçün başlanan bir hərəkətin, təbii ki, hərəkət ortalarda yol məcrasında mərkəz-i qeybinin kontrolundan çıxıb və İran mərkəzli düşüncənin kontroluna geçərək, Nəcəfin və Şiyəçiliyin kontroluna geçərək, demək, yəni bu Azərbaycan məhvərli Türk mərkəzliliyini itirmiş və sonuç olaraq əsasən də Farsın hakimiyyətə gəlməsinə səbəb olmuşdu. Yəni bu çevrilikdən, yəni Azərbaycan mərkəzçilikdən İran mərkəzçiliyə çevrildikdən etibarən həmin məşrutəçilər, məşrutədə iştirak edənlərin mübarizəsini biz görürük. Bundan Məhəmməd Əmin onun tam ardından Məhəmməd Əmin Rəsulzadənin başçılığı ilə Azərbaycan Cumhuriyyətinin qurulması, Şeyx Xiyabanının rəhbərliyi ilə Azadistan dövləti, Şeyh Cəfər Pişəvərlinin rəhbərliyi ilə Azərbaycan Milli Hükuməti, Güney Azərbaycan Milli Hərəkatının, yəni bugün dediyimiz Güney Azərbaycan Milli Hərəkatının dövlət formasında təcəlli edən zəngin tarixidir ki, təbii, demək, 1978-ci il inqilabında və ya 57-ci il inqilabında Azərbaycan həmən mübarizənin devamında, üsyanın devamında Təbrizdən başlanan Fars işgal rejiminə mübarizə sonucu, Şahın qaçması sonucu Xalq Müsəlman Hərəkatı adı altında Azərbaycanın böyük ölçüdə idarəçiliyini əlinə alsa da şəriət mədarının maalesef yetənəksizliyi və demək acizliyi, açıq desək, ləyaqətsizliyi və tərk silaha çağırışı minlərlə Azərbaycan iqidinin qanına, qanı bahasına yenidən İran işgal rejimi bizim kontrol etdiyimiz topraqları əlinə keçirdi. Təbii ki, daha sonra yəni, bu durmadı, hərəkət, indi bəziləri deyir, mən doğdum, mən yarattım, mən filan elədim. Bu, demək, həmən hərəkətin ardından, yəni Xalq-ı Müsəlman yenilgisinin ardından Azərbaycanda silahlı qrup İran işgal rejiminə qarşı mübarizə aparır. Bu qrupu bir çoxları tanır, bəlkə, amma umum xalqımıza, özəlliklə də gənclərə bu tanış olmayan İnqilab Yönü Demokrat Azərbaycan adlı silahlı qrup uzun sürə mücadilə aparır və yəni ki, bu 100 ilin içində mübarizə devam edir və demək, mücadilə gəlir ta Azərbaycan Cumhuriyyətinin quzeydə Rus işqalını dəf edərək bərpa olması təbiidir ki, Güney Azərbaycan Milli Hərəkatına daha bir nəfəs vermiş, gücləndirmiş və özəlliklə də geçen il, yəni daha söhbətin əvvəlində dediyimiz Azərbaycanın qələbəsi 2020-ci ilin septembrindən başlayan 44 günlük savaş nəticəsində topraqlarımızı işqaldan azad etməsi Güney Azərbaycan Milli Hərəkatını qələbənin qələbəyə deyək, daha da yaxınlaşdırdı. Yəni, Güney Azərbaycan Milli Hərəkatı İran-Fars işqalını dəf edərək Güney Azərbaycan dövlətini qurmaq uğrunda 100 ildən aşkın tarixə malik bir hərəkətdir və Türk-Qacar dövlətinin yıxıldıqdan sonra, məmalik-i məhrusə üzərində
Fars milli ideolojisi esasında, Fars milli milliyetçiliği ve Fars milli ideolojisi esasında İran kurulduktan itibaren bu demek yani İran herkese bellidir ki İran'ın temeli Fars milliyetçiliği üzerinde kuruldu. Bu Qacar memalikinde bu kurulduktan itibaren yani Türk Qacar hükümetinin idare ettiği yerlerle beraber tarihi Türk toprağı olan, bakın dedim Türk toprağı Qacar'ın idare ettiği yerlerle beraber, çünkü Qacar imparatorluğunun Türk yerlerinden elave yerleri de idare edirdi. Ona göre bunlar daha aydın başa düşünsün. Türk Qacar imparatorluğunun idare ettiği yerlerle beraber tarihi Türk toprağı olan Güney Azerbaycan ölçesi, gene de ölçe sözünü işlerdim çünkü memaliki mehrusaydı, ölçesini ve başka Fars olmayan memleketleri, bakın gene de burada yani hesabına, bunlar hamısı tarihi faktörlerdir. Bunlar bəzilər gəldi deyil, bu istiqlalçılar şuar verirlər, haykür filan salıblar. Bunlar tarixi faktorlardırlar. Yəni, Azərbaycan məmləkəti var idi və öbürsü məmləkətlər, məmalik demək, Ərəbistan var, məmləkəti Bəlucistan var, məmalik, başqa məmalik, yəni başqa Fars olmayan məmləkətləri Fars demək, işqalına düşmüş və devam etməkdədir. Güney Azerbaycan parçalayarak, Güney Azerbaycan'ı parçalayarak yok etmeye devam etmektedir. 1944-45 illerde Azerbaycan devletini kurur, Pişevarının rehberliğiyle ve tekrar Fars işgal rejimi demek baskı ederek, qətliam edərək, 50 mindən aşkın Azərbaycan türkünü qətliam edərək Azərbaycanı, Güney Azərbaycanı yenidən işgal etmişdir. Baxın, bu biz işgal dediyimizdə səbəbsiz ehsasatla, duyğularla deyil, bəlkə bu faktlardır və rəsmən işgal olunub, hərbi işgal olmuşuq, yəni nizami işgal olmuşuq, uçaqlar gördən vurub, ordular yerdən gəlib, toplar vurub, cəmaatimizi qətlam veriblər, qadınlara təcavüz veriblər, bunu deməliyik, bunu bilməlidir ki, xalqımız, indi bəzilər deyirlər ki, Günaz TV-də danışanda bu məsələnin açığında, hey, tənqid gəlidir ki, təcavüz sözünü işlətməyin, xalqımız narahat olun, eləyiblər bunu, bu olubdur, təcavüz olubdur Azərbaycana, onu bilməzsən, onu savuna bilməzsən ki, ona görə, demək, bu rəsmən, demək, hərbi işqal qətlam nəticəsində olmuşdur. Bu tarixi savaşı incelədikdə bunun təməl oluşu, baxın, Azərbaycan Milli Hərəkatını incelədikdə təməl oluşu nə zamandan başlar? O zamandan ki, İran vətən anlayışı ortaya çıxır. Yəni ki, Azərbaycan Milli Hərəkatının bu və ya bu savaşın təməl oluşumu demək, İran vətən anlayışını, anlayışı qarşısında özcə dövlətinə qarşı Azərbaycan vətən gerçəyi, bu anlayışdır, bu gerçəkdir, yəni İran vətən anlayışıdır, bizə soxulur, təhmil eləməyə çalışırlar, bizi onu bizə yükləməyə çalışırlar, amma Azərbaycan vətəni bir gerçəkdir, bu tarixi topraqdır. Bu min illərlə insanın ağlına gəlməz bir tarixdən, insan bilmədiyi bir tarixdən, yəni burada insan olduğu sürəkdə tüy yaşayıbdır burada. Demək, İran, Fars vətən anlayışı qarşısında Azərbaycan vətən gerçəyi, vətən gerçəyinin direnişi və Fars milli ideolojisinin qarşısında Türk milli ideolojisinin direnməsidir. Yəni, Azərbaycan Milli Hərəkatı, Güney Azərbaycan Milli Hərəkatı budur. Yəni, İrana qarşı Azərbaycan, Farsa qarşı Türk demək, Türk savaşmaqdadır. Farsa qarşı Türkün savaşıdır. İrana qarşı Azərbaycanın, Farsa qarşı Türkün savaşıdır. İrançılığa qarşı Azərbaycançılığın və Farsçılığa qarşı Türkçülüyün savaşıdır. Bu savaşın
temelini oluşturan demek bu unsurlarla Güney Azerbaycan, Güney Azerbaycan Milli Harekatı İran Fars işgalini def ederek Azerbaycan Türk Cumhuriyeti'ni kurmak istiyor. İstiklalın rolu ve yeri nedir sorusuna geldik de şimdi buraya geçirik. Buna geldik de istiklalın yeri ve rolu nedir burada? İstiklal bu hareketin mahiyeti, manası, hedefi, adı, anlamı ve sirat-ı müstakimi. Böyle Müslümanın o Kur'an'da namazda okuyoruz sirat-ı müstakimi. O sirat-ı müstakimi ve olmazsa olmazıdır. Yani istiklal eğer Azerbaycan Milli Harekatı'ndan alınırsa o daha Azerbaycan Milli Harekatı değil. Yani daha evvelde dedi bu 100 ildir ki işgala karşıdır bu hareket ve işgala karşı direnmektedir. Muhtelif formalarda devlet formasının özünü gösterip veya demek idareçiliğini belli ölçüde eline alıp alabilmeyipti, müvaffak olup ya olmayıptı. Ancak bu direniş olubdur. Ve eğer işgala karşı değilse o Güney Azerbaycan Milli Harekatı değil. Harekattı ama Güney Azerbaycan Milli Harekatı değildi. Bu hareketi millileştiren unsurlar bir, işgala karşı olmasıdır. İki, devletçiliğidir. Yani bağımsız istiklal. Demek Azerbaycan merkezli devletten söhbetçidir. Azerbaycan merkezli devlet kurmak istiyor. Ve üç, Türkçüdür. Bunların biri burada olmazsa, yani ki bu mahiyeti taşımazsa, bu üç mahiyeti, bu Güney Azerbaycan Milli Harekatı değil. Nakıstı, yarımçıktı. Harekattı ama Güney Azerbaycan Milli Harekatı dediğimizde Güney Azerbaycan Milli Harekatı Azerbaycan Milli İdeolojisi esasında milli stratejisini teyinleştirip, belirleştirip ve milli stratejisi esasında da yürütülen siyasi bir savaştı. Yani ki bu milli ideoloji esasında milli stratejisi belirleşip o stratejiyi gerçekleştirmek için uygulanan siyasi hareketi Güney Azerbaycan Milli Harekatı dedi. Bu Güney Azerbaycan'ın kısa tarifidir. Güney Azerbaycan Milli Harekatı İran veya herhangi özce ve bizim olmayan devlet içinde hak, hukuk, azatlık, beraberlik vesaire arayışında değil. Bazıları görüşü çıkıyla yazıyla beraber hukukluluk istiyorlar, beraberçiliği istiyorlar falan istiyorlar falan. Bunlar gerçek dışı şeylerdir. Güney Azerbaycan Milli Harekatı'nın felsefesinde Fars'ın burada bir hukuku yoktu ki beraber olsun. Azerbaycan'ın vetəninde yaşayan azınlıqlar hamısı beraber hukuklu o mövzudursa elbette ki olmalıdır. Ama burada beraber hukukluluk mesela Fars'ın veya İran'da beraber hukukluluk aktarmağa Türk felsefesinde Azerbaycan Milli Harekatı'nın felsefesinde bile bir hukuk Fars'ın yokudur. Fars buradan defolup gitmelidir. Fars'ın burada hiçbir hukuku yoktur ki hele kalsın ki bir beraber olan. Ha sonra bir Fars şeyler Azerbaycan'da kalmak istiyor. O devlet proseslerini, kaydalarını yürüder, gelir kalan Azerbaycan'da yaşar ve hukukundan da berhat vatandaş hukukundan, yani Azerbaycan'ın tabii ki çağdaş beynalxalq kanunlar, dünya kanunları demek modern ölçü formasında idare olduğunda orada yaşayan herhangi bir insan milliyetinden, dininden, cinsiyetinden asıl olmayarak beraber hukukludur. Bu bunun başka mesele. Ama onlar için
İran'da beraber hukukluluk aktarlar. İstedik ona deyelim ki, Güney Azerbaycan Milli Hərəkatının fəlsəfəsində belə bitmiş bir şey yoxdur, yerləşdirilə bilməz. Yəni ki, hər yerdən qoyarsın onun için o başa qatar heç yer, orada yerləşməz. Çünki o Güney Azerbaycan dediyimizdə bu Güney Azerbaycanın dövlətindən danışır və burada Farsın bir haqqı yoxdur ki, bərabər olsun. Onun üçün, demək, Güney Azerbaycan Milli Hərəkatı İranda bərabər hüquqluluq deyil, İran Fars işğalını dəf etməkdədir. Bu hərəkətin adı Güney Azerbaycan Milli Hərəkatıdır. Amma bəziləri buna məsələ əlavələr deyirlər. Məsələn, bəziləri deyirlər Güney Azerbaycan Milli Azadlıq Hərəkatı, bəziləri deyirlər Güney Azerbaycan Milli Demokratik Hərəkatı, bəziləri hətta o millini də götürürlər, daha ileriyə gedirlər, deyirlər ki, Güney Azerbaycan Demokratik Hərəkatı və başqa əlavələr edərək bu savaşı milli hərəkətdən caydırıb və kiçik bir etnik hüquqlarında xülasələşdirməyə çalışırlar. Baxın, Azərbaycanı etnik səviyyəsinə yendirməsində kimsə müsaadə etməməlidir. Yəni, bu olmamalıdır. Etnik məsələsi deyəndə, yəni qövm. Bunlar faslar deyirlər, əqvam ki, deyirlər ha. Əqvam səviyyəsinə kimsə sala bilməz. Azərbaycan millətdir. Bir milləti siz gətirib etdik vəziyyətinə salıb sonra ona məsələn hə, bir saatdə klas qoyacaqdır, bir gündə klas qoyacaqdır, ya ibtidai məsələn klas dərs oxuyacaqdır. Bununla iqna eləməyə çalışasınız. Bu Azərbaycan Milli Hərəkatı bunu qəbul etməz. Azərbaycan Milli Hərəkatı maalesef bəziləri daha üçün bu bir gerçək olduğu üçün bunu dana bilmirlər. Bu gerçək olduğu üçün bunu istəyirlər bir türlü minib direksiyonu çevirsinlər. Hara İran içində etnik adı, bərabərçilik adı, bilməm apartheid-a qarşı, bilməm nəjat pərəstliyinə qarşı, haqsızlığa qarşı. Salih bəy son 3 dəqiqə qalır. 20 dəqiqə tamamlanır. Toparlayalım lütfən. Tamam, bu yetməz əlbəttə, mən hələ əsas məsələyə girməmişəm, ancaq mən çalışaram toparlayım. Bunlar yəni, gerçəkçi deyil, bizim Azərbaycan Milli Hərəkatı demək, Azərbaycan işqal altında azad olmayana qədər hər hansı bir hüququndan danışması mümkün deyil. Ona görə ilk Azərbaycan Milli Hərəkatının ilk məqsədi işğalı dəf edərək Güney Azərbaycan dövlətini qurmaqdır və təbii ki, bu dövlətin çərçivəsində onun demək bütün sinfi demək cinsi yetim, əlil, fəhlə, müəllim hüquqlarını təmin eləyəcək mekanizmi də ola bilər. Əks halda İranda bərabər hüquqluq və ya sinfi hüquq və ya demokrati və başqanı axtarmaq absurd və nəticəsizdir. Bunu mümkün olan deyil. Çünki başqaları idarə edir. Bizim idarəçiliyimiz öz əlimizdə deyil. Və ona görə də Azərbaycan Milli Hərəkatının əsas mahiyyəti işğala qarşı və dövlətçidir. Demək, sırf buna görədir ki, millilləşdirir. Onu millilləşdirən ünsürləri qaldıraraq bunu etnik vəziyyətə salıb İranda demokratik hərəkət və ya İranda sinfi, fəhlə və s. hərəkəti kimin xülasələşdirmək də bir iki Azərbaycana hər hansı bir haqq yetirməyəcəkdir. Güney Azərbaycan Milli Hərəkatının dövlətləşmə cəhdi və mahiyyətindən boşaltmaq üçün əlbəttə ki, İran işğal rejimi də bütün çabalarını göstərmiş və göstərməkdədir. Paralel hərəkətlər düzəldərək bunu yolundan caydırmağa çalışır. Ancaq demək, Güney Azərbaycan Milli Hərəkatını sirat-ı müstəqimindən dediyimiz çıxartmağa çalışmaqdadır. Amma bütün bunlara rağmen millətimiz elə bu neçə bir ay bundan əvvəl çıxdı və Azərbaycanın qəlbində, ürəyində azadlıq, ədalət, milli hükumət deyərək istiqlalın
ne kadar gerekliğini ve istiklalçı olduğunu bir daha da vurguladı ve gösterdi. Azadlık, adalet, milli hükümet, yani bütün hukuklar demek sadece milli hükümetimizi içinde, milli hükümetimizin içinde mümkün olup ve korunabileceğinin açık ifadesidir. Cüneyt Azerbaycan Milli Harekatı yegane ana yoldur ki Azerbaycanların bütün hukuklarını, ister demokrasi, adalet, kadın hukuku, uşak hukuku, sinfi, işçi, əkinçi, müəllim, yetim, əlil və bir mənada bütün milli, insani və sosial hüquqları Azərbaycanın bağımsız dövlətində qoruyub təmin etmək mümkündür. Bu, İstiqlal Cüneyt Azərbaycan Milli Hərəkatının sirat-ı müstəqimidir. Əgər bu yoldan ayrılırsa, o zaman vələ zalimdir və selam və burada mən söhbətimi durdururam. Xahiş edirəm, sayın adminlər, moderatlar, əgər dostlarımızın sorusu varsa, buyursunlar, mən təbii ki, mümkün dərəcədə burada hazır olub cavab verəcəm. Buyurun. Çox sağ olun, Sadiq bəy. Təşəkkür edirik. Geniş, məzmunlu və ətraflı çıxışınıza görə. Təbii ki, suallar əsasında da elə mövzular olacaq ki, daha geniş cavab verəcəksiniz və ümid edirəm ki, çıxış zamanı unudulmuş hər hansı bir şey olacaqsa, sual əsnasında onlara da... Belə bir sual gəlir. İstiqlal Partisi hansı realitə və faktlara dayanaraq Güney Azərbaycanın qurtuluşunu istiqlal düşüncəsində görür? Bir sual. Buyurun. Mikrofon sizdədir. Çox sağ olun. Bir millət demək böyük lider Məhməd Əmin Rəsulzadənin dediyi kimi ya dövlət olar, ya dövlət qurmaq cəhdində olar. Əgər bunlar olmazsa o millət məhv olub gedər. Realitə, yəni birisi gətirib dövləti quracaq, orada bizə deyəcək gəlin dövlət olun. Realitə budur ki, bu bir millətdir. Kompakt formada yaşamaqda bir tarixi coğrafiyasını, bəlli bir coğrafının üzərində yaşamaqdadır və bunu dəfələrcə qurubdur. İki dəfə bunu rəsmən işqaldan azad edərək dövlətini qurubdur və deyək, bəlli bir siyasətlərin nəticəsində yürüdə bilməsə də bu tamamilə əməli olan, reallaşa biləcək, belə çox də çətin olmayan bir məsələdir. Biz bugün bizdən çox-çox az sayda millətlərin, məsələ baxın, 600 min nəfərlik ölkələr vardır bugün dünyada. Hətta 40 min nəfərlik ölkələr də vardır. Biz bu milləti niyə əlin qolun bağlayıb zəiflədib və bunu real deyil deyə İran işgal rejimi o qədər bizə təbliğat edibdir ki, Türk vəhşidir, Türk biyabancardır, Türk idarə edə bilməz, Türkün dili yoxdur, mədəniyyət yoxdur. Bu, zeyniyyət yaranıb bəziləndə ki, biz dövlət ola bilməliyik. Bu, tamamilə bizim beynimizə geçirilmiş, yerləşdirilmiş mənfi bir zeyniyyətdir ki, dövlətçiliyimizə mane olmaq və fars işqalını sürdürmək üçün ortaya atılmışdır. Azərbaycan müqtədirdir dövlətini qurmağa. Bunu illərcə min ildən aşkın 1200 Azərbaycandan əlavə böyük yerləri idarə edən bir millət bugün özünü idarə etməsini deyəndə gəlib belə bir məsələ qoyaq ortalığa ki, hansı reallığa danışır? Elə həmən reallığa, həmən tarixə, həmən təcrübəyə və həmən bu millətin iradəsinə. Bu millət buna qadirdi, ondan artığına da qadirdi, biz başqalarını, biz faslarını da idarə edə bildik. Biz başqalarını da idarə eləmişik və edə də bildik. Biz imperatorluqlar qurmuşuq, dünyanın yarısını idarə eləmişik. İndi Azərbaycanımızı mı idarə edə bilməyəcək? Biz buna heç də məntiqi bir yanaşın deyə baxmırıq. Buyurun. Çox sağ olun, Sayın Sadiq bəy. Sayın moderatorlarımız, Sayın Əliyar bəy, Sayın Oğuz bəy, buyurun. Mikrofon sizdədir.
Ben de öz növbəmdə təşəkkür edirəm Sayın Salih bəydən geniş və ətraflı danışdıqları üçün. Mən bir sualım var idi, o da budur ki, çox istərdim ki, bunu soruşam ki, Sayın Salih bəy Güney Azərbaycan İstiqlal Partisinin sözcüsü olaraq bu 16 il müddətində mən əsasnamələrini oxuyurdum. Partiləri yaranıb. Burada olan dostlarımıza və belə mənim özüm olaraq bu 16 ildə ən önəmli işləri nə olubdur, onlardan eşidə bilərik. Təşəkkür edirəm. Çox sağ olun. Bu 16 ildəki fəaliyyəti 3 dəqiqədə mənə istəsiz deyim. Təbii ki, bu mümkün olan bir məsələ deyil, amma titvar deyim. Birincisi, Güney Azərbaycan İstiqlal Partiyası, demək 2004-cü ildə qurulsa da, amma bu o gündən başlamır. Onun dalısı, background-ı gedir daha əvvəlki fəaliyyətlərə, danışıqlara, söhbətlərə. Ancaq 2004-cü ildən etibarən bu parti formasında fəaliyyətə başlayıb və bu müddətdə bir çox Azərbaycan Milli Hərəkatında ideolojik aydınlaşmaqda, örgütləşməkdə və bəzi eyləmləri oluşturmaqda. Bunu qətiyyətlə vurguluyorum, qətiyyətlə İstiqlal Partiyasının adından deyirəm ki, 2005-ci il hərəkətlərinin böyük ölçüdə onun organizatorluğu, onların yola salınmasını Güney Azərbaycan İstiqlal Partiyası etmişdi. Bunu biz kiçik ölçülərdə başladıq və nəhayət hətta bir xordadın tarixini belə biz təyinləşdirmişdik. Yəni İstiqlal Partiyası və bunu təbii ki, sonra İranın o qəzet çıxartması bizim hesab elədiyimizdən daha böyük bir hərəkətə çevirdi. Yəni biz o böyüklükdə bir şey hazırlığımız yoxdur, imkanımız yoxdur. Və ondan sonra bir çox daxildə Güney Azərbaycanın içində bir çox hərəkatı organizə edibdir, formalaşdırıbdır və yurt dışında yüzlərcə, minlərcə mitinglər, eyləmlər, etirazlar keçirib İran elçiliyinin qabağında dövlətlərlə görüşüb. Biz beynəlxalq süper güclərlə çox ciddi dialoqlarımız olubdur. Çox uzun sürələrdə bəzi zamanlar olub, belə yəni günlər sürübdür bu dialoqlar. Ancaq onların bizə diktə eləməsinə razı olmadığımız üçün biz təbii ki, bu hələ bu günə qədər onlarla elə bir əməkdaşlıq içində deyilik. Ancaq Azərbaycanı beynəlxalq səviyyədə tanıtdırmaq üçün, dövlətlərə tanıtdırmaq üçün rəsmi səfərlərimiz, görüşlərimiz xaricdə olubdur və içəridə də ki, təbii ki, olan hər bir olayda başqalarına çox da deməsək, İstiqlal Partiyasının çərçivəsində və ya böyüklüyündə də bu hərəkətlərdə hamısında istisnasız təsirimiz olubdur. İstər eyləmə çağırmadan, istər eyləmi şuar belirlətməkdən, istər başqa formalarda ki, burada deməsi daha da məntiqli deyil və açıq deməsinə ehtiyac yoxdur, organizə eləməyə çalışıb və çalışmaqdadır. Təbii ki, biz sıfırdan başlamış bir partiya və bütün baskılara rağmen, bizim baxın, biz hətta Günaz TV-dən elə bu düşüncəyə əsasən ki, Güney Azərbaycanda aparıcı qüvvəyə çevrilir deyə Günaz TV-dən bizim mikrofonumuzu kəsdilər. Çünki baxdılar ki, hər şey Güney Azərbaycan İstiqlal Partiyası, Güney Azərbaycan İstiqlal təfəkkürü, Güney Azərbaycanda hər şey alıb əlinə gedir, heç bir şey dəyənə bilmir qabağında. İstədiyi əyləm qoyulur, istədiyi şuar verilir və nəticədən bizə baskı elədilər.
gəlin yaşlıların yanında durun, filanın yanında gördülər, olmadı, hər nə nədilər bizə mane ola bilmədilər və nəhayət mikrofonu kəsdilər. Ona görə bizə hər tərəfdən məhdud edirlər ki, səsimiz xalqa çatmasın, ancaq bir dönəmdə ki, əlimizdə bu imkan var idi, yaratdığımız böyük yəni, zəfərlər var, bunlar Güney Azərbaycan İstiqlal Partiyasının tarixçəsidir, bunu kimsə müsaadə eləməz, bizim əsnadımız var, sənədimiz var, bunları təbii ki, indi açaraq bəzi soydaşlarımızı təhlükəyə atmaq istəmərik. Ancaq bunlar gələcəkdə tarixçilər araşdırıb, arşivlərə baxaraq bunun nə qədər doğru olduğunu da deyib və qoyacaqlar. Bizim Güney, bu qədər deyim ki, Güney Azərbaycan İstiqlal Partiyasının və ya İstiqlal təfəkkürünün yerini bu məsələyə də qayıdım desək, çox çətin məsələ deyil. Bizim bir dənə kanalımız olsun ki, xalqımızla danışa bilək, biz bu bir şeylərə baxmaz. Biz 6 ayda burada savaş çıxadarıq. Burada xalqı xıvana töküb, inqilab çıxadarıq. Amma qoymurlar bizi buna. Bunu Amerikası da istəmir, bu medyalarımız da istəmir, İran ki, təbii ki, düşməndir, qoymur. Ona görə Güney Azərbaycan İstiqlal Partiyası bugün demək, 16 ilində deyirəm ki, böyük məsələlərə imza atıbdır, iddiasız və bunu da indi devam etməkdəyik. Əlimizdə olan imkanlarla. Biz baxın, sizə bir dənə nümunə deyim. Bir dənə bəyanatımızla, bir dənə çağırışımızla İran işgal rejimi əgər diqqət eləsəz bir zirvə qoymuşdular. Yəni, Suriyə məsələsində danışırdılar, Suçidə oldu, Ankara'da oldu, sonra Təbrizdə olacaqdı. Biz çıxdıq çağırış verdik ki, Erdoğanı qarşılayacaq və şuar qoyduq ki, Türkiyə, Azərbaycan, yaşasın Erdoğan və bununla qarşılayacaq, ayrı bir şey də yoxdur. İran məcbur oldu ki, dünyalara elan elədiyi bu məsələni nənəsin, dəyişdirsin. Götürdü, apardı Tehran'a. Tarixdə olmuyordu belə. Beləncə şeyləri, elan olunmuş şeyləri dövlətlər sadəcə əgər təbii fəlakət olsa, məsələn, deyək, volqan olubdu, sel olubdu, tufan olubdu, onda dəyişdirir. Əmniyyəti məsələdən dəyişdirirsə, demək ki, o dövlət qorxur bu məsələdən. Yəni, Azərbaycan, Güney Azərbaycan İstiqlal Partiyasının kimsə bunu demək, görməməzdən gəlmək istəsə, onun biləcəkdir. Amma bizim götürdüyümüz demək, addımlar İran işgal rejimini ciddi dərəcədə qorxuya salıb və əkil əmələ vadar etmişdir. Bu gün zindanlarda gedin soğusun, görün nələr geçin, nələri soğusunlar. Bu gün Azərbaycan İstiqlal Partiyasının təbii ki, bütün məhdudlərə rağmen, baxın, bütün məhdudiyyətlərə rağmen, bütün baskılara rağmen, hər yerdən qabağımızı kəsirlər. Hətta ikimizdən durub bizi təxrib edənlər var Azərbaycan Milli Hərəkatı adına. Amma onlara rağmen bu Güney Azərbaycanın bu qısa bir zamanda, yəni 16 il bir siyasi hərəkətdə bir rəqəm deyil. Bacarıdır, bacarısıdır. Yenə də bunu qatiyyətlə deyirəm. Bizim əlimizdə bir televizyon... Sayın Salih Bey, lütfən bizim cavab haqqımız 2-3 dəqiqə müəyyənləşdirmişik, amma biraz yoldaşların sualları var. Lütfən onları da tanıyalım. Əfrasif Bey, buyurun, sualınızı verə bilərsiniz. Buyurun, Əfrasif Bey. Səhvdər Bey, lütfən qoy, mən bir komment deyim. Buyurun, danışıqlarına, bizim onun üçün biz burada moderatoruq məsuliyyətimiz də vardı. Finans TV-yə dedi, bizim səsimizi kəs, mənim ondan işim yox, haqqı yerindədir, yeri gələndə cavablarını verərlər. Amma biz risani olaraq, Azərbaycan News TV, Az News TV, biz heç kəsin, heç partinin, heç qurumun səsini kəsməmişik, əvvəlki gündən də vardı. Bu yanı dediyinizdə bizdən uzaq olan bir məsələdir və qaldı o bir məsələlərdə ki, Xurdadın biri ya başqa bir hərəkətlər, bu Azərbaycan Milli Hərəkətin bütünlükdə bir hərəkətdir, heç bir parti və ya heç bir şəxs özünə çıxa bilməz. Çox sağ olun. Sağ olun, Əliyar Bey. Əfrasiyyət Bey, buyurun. Mikrofon sizdə. Çox sağ olasınız. Mən də salam verirəm əziz dostlara. Harada olsanız, vəxtiniz xeyir olsun. Və harada olsanız,
Güzellikler sizinle olsun. Ben de istiklal düşünce varımdı ve istiklal tefekkürüyle yaşayan bir adamım. Ama bizim bir seri istiklal tefekkürün taşıyanlar, istiklal düşüncesinde olanlara büyük manihler törədi. Ve o istiklali işi gerek Güney Azerbaycan'da bərpa olaydı, mütəəssüfane bir seri, daha ayrı bir söz deyə bilmirəm, bir seri şəxslərin tərəfindən bu istiklalın çox aşağılanıb və çox da təhdid və terror üstündə insanları Kəral Tapbağına atlandırıblar. Mən bu məsələyə icazə verin, açıqlıq çətim. Əfrasiyab Qəffari Moğlan yaxşı tanıyırıq. Azərbaycanın Kəleybərin kətlərindəndir. Şəhid ailəsidir. Yəni, özü də şimyayıdır. Bir qolu da fiziki zaten işim yoxdur. O cibhədə demək əlil olubdur. İran-Əraq savaşında Hizbullah bir ailədəndir. Bütün ailəsi pastardır. Sərdardırlar. Ən aşağı zadında bu itilatın qəfə və başqa toplanılan yerlərdə casusluğu ilə məşğul olan və bizim içimizə girmişdir. Yəni, bizim düz deyil, 81-ci ildə bizim təşkilata yaxınlaşdı, hətta bizə bilgisayar verdi, bizə printer verdi. Demək, bu printerlər kodquzarlıq kodları vardı və onun vasitəsilə itilat bizim nə edirdi, təqib edirdi. Və bizim Abbas bəy lisanı tutulanda, Ərdəbildəki tutulmuşdu, biz orada şəriəti mədəsəsinin qabağında təzarat elan eləmişdik və Təbrizdən başqa yerdən də dostlarımız gedirdi. Buna da güvənmişdik. Təbii ki, bu da dedi ki, adam aparacağım, filan eləyəcəm. Buna da demişdik. Bu planın hamısını o planı orada şeyə verdi və orada bizim dostlarımız tutuldular. Həsən bəy Əsədi bunların ən əsas zatlarındadır ki, elektrik şok verib barmağını da çəkdilər ki, hətta zindan da gedib onun ütülatda bazı yolu verilində gedib onun əleyhinə öpüşü, bə sən haranısa patlatmaq istəyirdin filan eləyirdin, beyxan eləyirdin. Həsən bəy Əsədini burada da, Amerikada da eləyə bilərsiniz, gətirəsiniz, gəlsin bunların hamısını açıqçasını desin ki nə şeylər var. Və getdi sonra Azərbaycandan mənə bilet aldılar, pul göndərdilər ki, gedim Azərbaycanla, kompüter aldılar. Sirus Azadə deyə bir dostumuz vardı, o da bununla bərabər işləyirdilər. Plan buydu ki, məni çəksinlər Azərbaycanya, itilat oradan uğurlasın, aparsın da. Və biz də bunu bilirdik. Mən də o zaman Sadıq bəy İsabəyli bizim Güney Azərbaycan İstiqlal Partiyasının Bakıda nümayəndəsi idi. Dedim, Sadıq bəylə eləyin məsələni. Pul versin, verin Sadıq bəyə. Kompüter versin. Yox, siz gətirirsiniz, mən gətirirəm. Və s. Bu, bizə bir dənə taxta bir adres vermişdi. Sənaye Çubi adı. Bunun xəbəri olmadan təbii ki, biz Təbrizdə dostlardan göndərək etdilər, təqib elədilər, araşdırdılar. Bunun nə olduğunu, hətta Azərbaycana necə gəldiyini, nə niyyətlə gəldiyini hamısını bildik. Demək, bütün bunların zadından da biz təbii bunu qoyduq kənara. Yəni, içimizə girən, istiqlal adı ilə gələn, qucaq açdıq, biz elə mən buna Qafar dayı adı ləqəbi vermişdim. Buna Qafar dayı rəqəbi vermişdim. Hətta oğlu bu keçənlərdə elə bu addan istifadə edərək deyirdi ki, mən Qafar dayının oğluyam. Amma belə çıxdı, itilatçı çıxdı. Nə edək? Bu itilat yəni bütün hərəkətlərə girməyə çalışır və adamlarını da soxur. Ündü bunu bundan artıq deyəcək bir şeydə vaxt qoymağa da səlah bilmirəm. Çox sağ olun, Salih bəy. Salih bəy, burada otağımız açıq otaqdır. Təbii burada
Etalat da gələcək, Sipah da gələcək, KGB də gələcək, MİT də gələcək. Yəni, fərqi yoxdur. Siz burada istədiyiniz suala cavab verə bilərsiniz. İstəmədiyiniz suala, mən bu suala cavab vermək istəmirəm. Yəni, illa da burada verilən bütün suallara cavab vermək zorunda deyilsiniz. Növbəti sual, deyəsən, Oğuz bəyin sözü var. Oğuz bəy, buyurun. Çok teşekkür. Bir daha herkese selamlayıram. Ben bu şahsi meselelerden öte çok isterdim ki Salih Bey bu suala cevap versin ki genelde İstiklal Mefkuresine ve özelde Güney Azerbaycan İstiklal Partisi'nin faaliyetlerine ve özünü tanıttırmalarına ve İndiyacın faaliyetlerine esasen milletinin daha çok ilişkiye girmeyin karşısında maniler nedir? Ne yani bu kadar ki görürsünüz İran'ın devletçiliği ve itilatı girişir bütün milli hareketin içine. Buna karşı İstiklal Mahşuresi ve genelde milli hareketin ruhu nece eleyebilir daha çok özünü tanıttırsan? Ve maniler nedir? Ve ne lazım da olsun yani ne ihtiyaçtır genelde İstiklal Mahkûresine ve özelde İstiklal Partisi'ne ki özünü daha çok tanıttırabilsin ve İstiklal Mahkûresini açıkça sesini getirebilsin hem içeride hem işte dünyada. Sağ olun, buyurun. Çok sağ olun Sayın Oğuz Bey. İstiklal Partisi elbette ki bütün imkanları ilə istiqlal səsini, məfkurəsini yaymağa çalışıb və çalışmasına da əlində olan imkanlarından devam etməkdədir. Manələrimiz çoxdur. Manə bilirsiniz, İran işgal rejimi bir təşkilatdır. Bunun ordusu var, bunun itilatı var, bunun televizyonu, bunun mətbuat baskısı var. Məktəblərimizdə bizim aparı uşaqlarımızı əsimil eləyir, orada faslaşdırır, özümüzə düşmən eləyir. Demək pulu var, gəlir içimizdən adamları alır, qarşımızda qoyur, müxtəlif maniələri yaratmaqda əli açıqdır. Bizim isə yeni qurulmuş, yeni deyirəm, çünki dedim 16 il bir partiya, bir siyasi şeydə bir rəqəm deyil, yeni qurulmuş və ciddi baskıların içində olan bir parti olaraq manələrimiz nədir? 100 ilin içində elə bir təbliğat gedib təşkilatlanmağa ki, bizim insanlarımız, indi də bəsəz hamı deyə istiqlalçam, amma heç birisi təşkilatlanmağa doğru meyilli deyil. Əsas Azərbaycan istiqlal davasının əsas məsələsi mənə mənkilikdir, özbaşınalıqdır, təşkilatdan qaçışdır, təşkilatı şeylərə girməməkdir. Bütün o birisi məhdudiyyətlər, baxın, media yoxsunluğu, pul yoxsunluğu, maddi yoxsunluğu, bunlar hamısı təşkilatlanmaqdan geçər. Əgər biz təşkilat, yəni millət olaraq, gənclik olaraq təşkilatlana bilsək, o zaman bütün bu maneələri aşa bilərik. Əsas bizim bugün əgər nəticəyə yetişə bilmirik, budur ki, doğru təşkilatlanma cəhdi və ya zihniyyətini yarada bilməmişik. Biz və təşkilatlanmayana qədər də, baxın, Azərbaycan Milli Hərəkatı genelde güclüdür. Ama bu bireysel hərəkətlərlə heç bir nəticə ala bilməz, heç bir nəticə yetişə bilməz. Bu təşkilatlanmayana qədər, mütəşəkkil bir disiplinə, qayda qanuna girməyənə qədər təbii ki, nəticə, o istədiyi nəticəni ala bilməyəcək. Bəlkə ola bilsin ki, bəlli bir təsadüf üzərində dünya siyasəti dəyişir, bölgədə bölünmələr, parçalamalar gedir, Azərbaycanda məcbur bir formaya düşmüş ola bilər, amma istədiyimiz formanı istəyiriksə, istədiyimiz dövləti, sistemi qurmaq istəyiriksə, cəyə bunun bahasını verir. Onun bahası da təşkilatlanmaqdır. Biz hərəkətin qarşısında olan manələrdən əsası demək, bütün o baskılar, o baskıların heç birisini göz ardı eləmir. Onlar hamısı öz yerində. Bizim bugün çatışmayan nöqtəmiz, əsas çatışmayan nöqtəmiz
təşkilatsızlıqdır və buna əlavə olaraq Güney Azərbaycan Milli Hərəkatı ideolojik baxımından bir ciddi yoxsunluqla qarşı qarşıyadır. Biz elədir ki, görüşməsindən birisi çıxır, hesab edin, bugün Azərbaycandan danışır, amma Azərbaycan düşüncəsini olduğu kimin lazımı qədər mənimsəyə bilməyibdir. Bunu ya farsça danışır, ya farsça yazır, ya farsça deyir və hətta bəzən səhv eləyir, məsələn, yanlış eləyir. Bir dənə həyəcanda baxırsınız, görürsünüz ki, bu Azərbaycançılıqdan getirir, düşdü İrançılığa. Yəni, Azərbaycan milli hərəkatında ciddi ideolojik demək ideolojik sıxıntılar vardı. Bunu gedərməli və Azərbaycanın fikir otaqları oluşmalıdır. Yəni fikir öyrətsin Azərbaycan ideolojisini dərinləşdirsin, bu milli ideolojunu yaya bilsin ki, daha məsələn Azərbaycan aktivisti durub demək ruhanidən hüquq tələb eləməsin, ruhanidən himayət eləməyi milli hərəkət kimi görməsin və ya məsələn, nə bilim bu İranın adayını o birisi adayını götürüb umvan eləyərək güya ki, milli fəaliyyət eləyir bu olmasın, bunlar var ortalıqda.